Xəbər verdiyimiz kimi Kürdəmir rayon icra hakimiyyətinin başçısı Elxan İbrahimov vəzifəsindən azad edilib. Digər sərəncamlı Bakı şəhər Nəsimi rayon icra hakimiyyətinin başçısı təyin edilib. Bəs kimdir Elxan İbrahimov? Elxan Oqtayoğlu İbrahimov 82-ci ildə Bakı şəhərində anadan olub. 2003-cü ildə Azərbaycan Kooperativ Universitetinin maliyyə və kredit ixtisası üzrə bakalavr, 2005-ci ildə magistr üzrə bitirib, daha sonra Stokholm İqtisadiyyat Məktəbində təhsil alıb. Əmək fəaliyyətinə 2006-cı ildə Azərbaycan Kooperativ Universitetində müəllim kimi başlayıb. 2020-ci ilin aprel ayında Şamaxı rayon icra hakimiyyəti aparatında başçının müavini sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdiri vəzifəsində çalışıb. İlham Əliyevin 18 fevral 2022-ci il tarixli sərəncamı ilə Kürdəmir rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin olunub. 12 noyabr 2025-ci il tarixində Bakının Nəsimi rayonuna rəhbər gətirilib. Yeni Azərbaycan Partiyasının üzvüdür, ingilis və rus dillərini bilir, evlidir, 3 övladı var.